Hər vaxtınız xeyir olsun gənclər. Bugünkü maqiyi memar adlandırmışıq. Baxmayaraq qonaqlarımın heç biri memar deyil, amma onlar qrup yaradanlardır deyə bilərəm. Əslində biz hamımız bir növ memarıq, öz həyatımızın ilk növbədə memarı, amma hamı heç də bu işdə uğurlu olmur. Bəs Hüseyn necə uğurludur mu? Özündən soruşacağım. Buyurun Hüseyn. Hüseyn Rəhimov, xoş gəlmişsiniz. Xoş gəldik. Və sizi bura dəvət eləməkdə məqsədimiz sizin təhsiliniz və həyatda necə bir memar olduğunuzu aşkara çıxarmaq və dostlarla paylaşmaqdır. Gəlin başlayaq təhsilinizdən. Bəli, mən Dillər Universitetində 2 ingilis dili üzrə təhsil almışam. Ondan sonra elə ingilis dilində imtahan verir, həm də dövlət proqramının müsabiqəsində qazanaraq Manchester Universitetində 3 illik bakalavr təhsilini almağa haqq qazanmışam. Və təzə bitirib ölkəmə gəlmişəm. Nə gözəl, xoş gəlmişsiniz. Və 640 balından ingilis dili fakültəsini seçmişsiniz. Bəli. Bunun səbəbi, buna olan maraq və yaxud bəlkə də xəbəriniz yox idi ixtisasda məsələn? Əslində ilk vaxtlar ingilis dilinə olan yüksək həvəsim vardı. O dili çox yaxşı öyrənmək, çox yaxşı bilmək. Bəlkə seçim olaraq ilk başda biraz səhv olmuşdu. Yəni, müəllimliyə getmək və başqa bir şey ola bilərdi. Amma sonraki baxışdan əslində bu mənim xeyrimə oldu. Çünki mən ingilis dili orada oxuyaraq IELTS imtihanını həm də kursa getmədən özüm verə bildim. Və bunun nəticəsində həm də sonra ixtisas dəyişmək qərarına gəldim ki, həm əslində xaricdə oxuyaraq ingilis dilimi onsuz da mükəmməl edə bilərəm və başqa bir ixtisas öyrənim. Düzdür, buna dillərdə oxuduğum zaman iqtisadiyyat dərslərini götürmüşdüm və o da təsir göstərdi. Həm özümün əvvəlki riyaziyyat nailiyyətlərimi də nəzərə alaraq fikirləşdim ki, bu proqram vardı və bundan yararlanım. Və bunun nəticəsində mühasibat sotu və maliyyə ixtisasını. Paralel olaraq universitetdə götürmüşsünüz bu kursları, yoxsa kursları? Yox, əslində universitetdə seçim qoymuşdular. Fəlsəfə dərsləri və yaxud da iqtisadiyyat götürmək vardı. Mən iqtisadiyyat götürmüşdüm. Və əslində bunu götürdüyüm zaman hiss etdim ki, həm riyazi biliklərim olaraq, həm bu teoriyanı anlama olaraq bu mənə çox yaxındı. Və istədim ki, nəinki iqtisadiyyat, daha çox istədiyi maliyyə və mühasibatı oxuyum. Bu belə seçim. Nə gözəl. Biz xaricdən danışacaq, amma gəlin ilk növbədə Azərbaycanda bir çox olimpiyadalarda iştirak eləmişsiniz, qrup işlərində özünüzü inkişaf etdirmək üçün işlər görmüşsünüz. Gəlin bunlar haqda biraz bəhs edək. Liseydə olduğum illərdə riyaziyyat yarışmasının qalibi olmuşam. Düzü takım şəklində, amma həm takım kapitan olaraq, həm də bu yarışda əsas rol oynamışam. Bundan başqa 3 liseyi vardı Naxçıvanda o zaman. 3 liseyi üzrə ingilis dili olimpiyadasının qalibi olmuşam. Universitetdə isə ingilis dili yarışmasında yenə final mərhələsinin iştirakçısı, bundan başqa debatlarda iştirak etmişəm. Özümü inkişaf etdirmək üçün bir çox layihələrə qatılmışdım. Daha çox seminarlara gəldim. O zaman Bakı Amerikan mərkəzində çoxlu seminar oldu. Düzdür, o vaxtdan xaricdə oxumaq istəyirdim deyə, yəni bununla qədər çox yerə getmişdim. Bəhrəsində 2-ci ilin sonunda verdim. Nə gözəl. Və Manchester Universitetində təhsil almışsınız. Təhsillə paralel başqa fəaliyyətləriniz də olub orada. Həm Azərbaycan təmsili üçün bundan biraz ayrı danışarıq, amma eyni zamanda bir çox yarışlarda iştirak eləmişsiniz, kurs işlərinə getmişsiniz. Bu haqda məlumat verək. Deməli, Azərbaycan hissəsini sonra danışarıq istəyiniz kimi. Bundan başqa universitetdə olan marketing challenge deyilirdi, marketing yarışı olsun, istər başqa teamwork challenge. Bu yarışlarda birində, məsələn, bir şirkət verilir sizə, onun müəyyən büdcəsi, o şirkətin daha necə genişləndirmək, yüksəltmək, daha çox gəlir gətirmək. Bununla bu yarışa qatılmışdım. 2 günlük universitetdə qalırsan, onlar hər şeyi təmin edirlər, yemək və s. Siz isə ancaq qrup şəklində işləyirsiniz və axırda prezentasiya verirsiniz. Bu yarışmaya qatılmışdım. İkinci, bu əslində Enactus-un bir layihəsi idi. Məsələn, zəif inkişaf edən yerlərdə, Afrikanın bəzi şəhərlərimi, bəzi ölkələrində müəyyən resursları olan şəhərləri olur və yaxud da bəzən hətta kənd kimi yerlər olur. Bunlardan biri San Ignacio, Perudakı həmin yeridir. Oranın balı vardır orada məşhur, amma bunlar inkişaf etdirə bilmirlər. Onu necə inkişaf etdirmək məsələsi ortaya qoymuş ki, biz onların layihəsinə biz də tövbəmizi verək qruplar şəklində.
və ki necə edəsən ki, həmin Peru San Ignacio-da, Peru-dakı həmin kənddə özlərini daha yaxşı başqa bazara çıxa bilsinlər. Biz də burada məsələn tövbə vermişdik ki, onlar brending etsinlər və yaxud da indi necə ki bir çox bazarlarda və yaxud da market yerlərində brendləri daha yaxşı tanıtmaq üçün müəyyən reklamlar edilir, onların içəriyi vurulu verilir və yaxud da müəyyən onlar sertifikatlar alınır ki, çağırırsan bal üzrə mütəxəssisləri və yaxud da ixtisaslaşmış şirkətlər onlara sertifikat verir. Bununla da onu tanıtmaq və daha böyük bazarlara çıxartmaq olar. Ha. Belə bir ideya vermişdik. Bəs Manchester'ın özü necə idi Hüseyin? Biz onu daha çox futbol komandasının şəhəri kimi tanıyırıq. Amma sən biraz oradan, havasından, bir tələbə həyatından, tələbə üçün olan şəraitlərindən danışardın. Havasından çox danışmasaq da olar. Sizi çox yaxşı deyildi. Yəni biraz sıxıcı deyə bilərəm. Buludlu, yağışlı olurdu. Amma ki, tələbə həyatı və Universitet şəhərciyi, kampusu çox gözəldir, həm də çox genişdir. Belə ki, kampusda qalırdın. Bəli, kampusda qalırdım. Bizim evlə kampus arası 5 dəqiqə idi. Belə ki, gecə istərsən 3-də, 4-də gələ bilirsən, çox yaxındır. Elə oradakı gecə orada qala bilirdik. Kitabxanası, bir kitabxana vardı, bir də Learning Commons deyilən oxuma yeri. Orada isə artıq 24 saat açıq olurdu. Bir çox işimiz olduğu zaman artıq orada qalıb bütün fəaliyyətimizi görə bilirdik. Bu, həqiqətən tələbiyə verilmiş onun həm resurslar olaraq, həm də digər imkanı olaraq, oxuma vaxtı olaraq çox gözəl imkanı idi. Bəs Manchester Azərbaycan cəmiyyəti burada da fəaliyyət göstərmiş. Sən hansı illər və nə kimi? Manchester Azərbaycan cəmiyyətində 3 il Azərbaycan gecəsi olmuşdu. Bizdən əvvəlki uşaqlar həm qurmuşdu, həm başlatmışdılar. Mən də o cəmiyyətdə Azərbaycan gecəsinin əsas təşkilatçılarından idim. Belə ki, birinci bir dəfə stenddə duraraq orada Azərbaycanda olan, məsələn, bu bizim çay olsun, digər məsələlər və yaxud da başqa bunlar, bir də şəhərlərimizi tanıtmaq, Gəncə və başqa şəhər. Yəni mən Gəncə stendində idim. Bunlar haqqında danışırdıq, Azərbaycan haqqında maraqlı məlumatlar. Maraq necə idi? Bəli. Çünki Manchesterda çox Azərbaycanlı tələbə oxuyur. Bilməm, siz hər halda bir-birinizi çox yaxşı tapırdınız, amma tanıyırdılar mı Azərbaycanı? Maraq necə idi? Maraq çox yaxşı idi, çünki fikirləşdim ki, bir dəfəsində nə qədər adam hətta içəri girə bilməmişdi. Bizim əslində bunu cəlb edən tərəfi də var idi. Biz tələbələr olaraq özümüz təşkil edib, aramızda həm yemək, bunu düzdür, qızların üstünə böyük iş düşsə də, amma biz də kömək edirdik. Və həm öz mətbəximizi tanıtmaq ki, çox adam birinci dəfə gələnlər, hamısı demək olar ikinci dəfə gəlmişdi, məsələn, bundan əvvəlki illər gələnlər. Və təxmini 300-500 nəfər arasında bir zaldır ki, hamısı dolurdu. Həm rəqs, bizim rəqslərə, həm istər bizim mədəniyyətimiz, bunlarla tanış olurdular və çox sevindirdilər və hətta özləri belə bizim sonda yallı rəqsi oldu, onun əksəriyyəti hamısı oynayırdı. Yəni. Artıq öyrəşmişlər, bəlkə 3-cü il gələn artıq o sizə də bəlkə dərs keçirdi. Bəs Hüseyin, qayıtmışsan artıq təhsilini bitirmişsən, nə planlayırsan və hazırda haradasa işləyirsən mi, varmı sənə? Deməli, əslində qayıtdıqdan sonra bir müddət ixtisasım üzrə çalışmalara davam etdirmişəm ki, istər bəzi iş yerlərinə getdiyim zaman, həm orada daha yaxşı baş çıxartmaq üçün, həm bilmək üçün ki, bizim sahədə bir xeyli sertifikat almaq lazımdır. Bu barədə çalışmışam. Bundan başqa isə Böyük Britaniya Məzunları Birliyi buna board member olaraq seçilmişəm və üzvüyəm artıq. Və bununla da, burada da bir il ərzində layihələr keçirməyə fikirləşirəm Azərbaycanda. Azərbaycan gənclərinin, eləcə də orta məktəb şagirdlərinin daha çox ixtisas yönümlü fəaliyyətini çalışacağım ki, özüm daha sonradan ixtisasda və seçimində dəyişik etsəm də, onların daha tez dəyişməsini, böyük fayda olar əslində, daha tez özlərinin tapmalarına kömək etmək, bu barədə rayonlara getmək, bu kimi tədbirlər keçirməyi düşünürük. Bunu əvvəl ediblər. Əldən ələ layihəsi ilə və biz də davam etdirəsik. Bəli, əldən ələ də gözəl layihədir. Bəli. Öz planların da bundan ibarətdir. Bəli, öz planlarım da bundan ibarətdir. Həm öz sahəmdə artıq başlamışam, sertifikatlar alacağım və işlədiyim yerdə də bu sertifikatları almağa davam edəcəm ki, çox keçmədən həm özümü daha da inkişaf etdirmək, plus bundan da əlavə öz sahəmlə bağlı araşdırmalar etmək, daha çox report
ingiliscə desək, hesabatlar olsun və yaxud da müəyyən şirkətləri araşdırmaq. Bunu düşünürəm, bunu tətbiq etməyi düşünürəm. Ara-ara bir neçə neft və qaz şirkətləri bunları və ya digər-digər araşdırmalı etmək. Çox önəmli və dəyərli planlarım var Hüseyn. Mən sizə uğurlar arzulayıram. Çox sağ ol. Çox sağ ol gəldiyiniz üçün. Sağ ol. Əgər dünya bugün mövcud olduğundan bir az fərqli olsaydı, görəsən nələr ola bilərdi? Məsələn, yer kürəsi olduğu ölçüdən bir az daha böyük və yaxud hər hansı bir ot yiyən heyvan ət yiyən olsaydı? Bu suallara Ekotexno rubrikasında çox maraqlı və heyrətamiz cavablar tapacaqsınız. Ardını mən demirəm, izləyin və görün. Yer kürəsi öz orbiti istiqamətində günəş ətrafına dövr etdiyi zaman hər 29 kilometrdən bir 2,8 mm dönür. Yəni, orbiti istiqamətin hərəkət etməsi üçün mütləq dönməsi lazımdır. Əgər yer kürəsinin orbiti istiqamətinin dönməsi daha böyük və ya daha az olsaydı, o halda bu yer kürəsi üçün çox ciddi təhlükə yaradardı. Belə ki, əgər orbiti istiqamətinin döndüyü zaman 2,8 mm deyil, 3 mm və ya daha çox dönsəydi, bu getdikcə günəşə yaxınlaşmağımıza səbəb olardı. Daha az dönsəydisə, bu halda getdikcə günəşdən uzaqlaşardı. Və yer kürəsinin orbitin stabil qalması üçün fəaliyyət göstərən ən mühüm faktorlardan biri böyük planetlərdir. Belə ki, böyük planetlər hal-hazırki mövqeylərində olmasaydı, bu yer kürəsinin orbitinin qeyri-stabil olmasına səbəb olardı. Və yer kürəsində iqlimin daimi olaraq stabil qalması üçün fəaliyyət göstərən ən mühüm faktorlardan biri də yer kürəsinin orbitinin dairəviyə çox yaxın olmasıdır. Yer kürəsinin orbiti tam olaraq dairəvi deyil, dairəviyə çox yaxındır və bunun belə dairəviyə yaxın olmasına səbəb də əslində böyük planetlərdir. Yupiter, Uran kimi böyük planetlərin orbitləri dairəviyə yaxın olmalıdır ki, yer kürəsində orbiti bu şəkildə olsun. Əgər böyük planetlərin orbitlərində dəyişikliyi olarsa, bu da yer kürəsinin orbitinə təsir edəcək və nəticə etibarilə yer kürəsində iqlimin qeyri-stabil olmasını gətirib çıxaracaq. Məsələn, günəş sistemində dövr eləyən çox kiçik planetlər var. Bunlardan biri Eris adlı planetdir. Fikir versəniz, bu Eris adlı planet çox elipsvari dövr eləyir və belə elips dövr etməsi onun günəşə hədsiz yaxınlaşmağına və hədsiz uzaqlaşmağına səbəb olur və bu da tamamilə qeyri-stabil bir iqlimin olması ilə nəticələnir. Amma yer kürəsinin orbiti dairəviyə çox yaxındır, bu da il ərzində iqlimin daha stabil qalmasını təmin edir. Onları musiqinin memarı adlandırmaq olar. Bir mahnı düşünün, sınan bir əşya kimi təsəvvür eləyin onu o yerə düşüb. Güman ki, notlara parçalanardı və bu notları ustalıqla bir-birinin ardınca qurub düzəldən isə dəyərli bəstəkarlardı. Elə bizim qonağımız kimi, buyurun, Ramin. Ramin, xoş gəlmişsiniz. Piano, bəstəkarlıq, bir az rəsim, bir az caz, hər şey var sizdə. Hamından da detallı danışarıq, amma sizin ilk olaraq musiqi təhsilinizdən xəbər almaq istərdik. Uşaqlıqda maraq var idi musiqiyə. Evdəkilər mama əsasən onu görərək. Atama dedi ki, gəl, bu uşaq musiqi məktəbinə getməlidir. Və ondan sonra başladım musiqi məktəbinə, 2 nömrəli Vaqif Mustafazadə adına musiqi məktəbinə gedməyə. Və illər keçdi, vaxt var idi ki, uca atmaq istəyirdim musiqini. Və mən oxuduğum məktəb Vaqif Mustafazadə adına idi. Və onun büstünü görəndə heykəlini və maraq göstərdim ilk dəfə. Başladım Vaqif Mustafazadəyə qulaq asmağa. Və qulaq astım, onda hiss elədim ki, yox, mən gələk musiqini davam elətdirim. Və ondan sonra başladım ki, davam eləməyə, cazam başladım. Ondan sonra Şarova, Gör-Gör Şarova adına 35 nömrəli musiqi məktəbinə daxil oldum. Orada piyanist kimi oxudum bir il, ondan sonra fakultativ yazılmağa başladım Şah nömrəsinin yanına, caz üzrə. Və oradan sonra Pika Axundova mənə görərək, bəstəkar. Dedi ki, gəl mən özü sına bəstəkarlıqda da. Mən də getdim, başladım fakultativ, orada sınamaq özlərim. İlk bəstəniz neçə yaşında olub? İlk bəstəm 17. Tanallığı Azərbaycan tanallığı idi, yəni ki, ladı. İkinci əsər ucu başqa cür idi, o biraz ritmikasına görə türk ritmlərini oxşayırdı. 2011-ci ildə qəbul oldum Bakı Musiqi Akademiyasına, Bəstəkarlıq Şöbəsinə, Arif Məlikovun sinfinə. Nə gözəl. Bəs
Dediniz bir neçə məsələdə, yəni bir neçə janrda və yaxud bir neçə türk musiqisi əvvəl Azərbaycan ritmləri hiss olunurdu sizin musiqinizdə. İndi hansı sizə rahatdır və hansından daha çox zövq alırsınız bəstələməkdə? Bəstəkar özünü sınamalıdır hər bir janrda, stildə. Deyim ki, mən xalq musiqisində də yazmışam. İmpresionizmlə də məşğul, yəni ki, yazmışam. Modern. Bəs hər şeyə marağı olmalıdır, hər bir sahədə özünü yoxlamalıdır dediniz, bir bəstəkar və yaxud bir insan. Siz rəsimdə də özünüzü yoxlamısınız. Biraz olarmı bundan danışaq? Bəli. Nə ehtiyacı idi buna sizdə? Mən uşaqlıqdan xoşlayırdım rəsimləri. Elə oldu ki, həmişə çəkmək istəmişəm, amma qorxurdum nədənsə və hətta rəsim xəti çəkirdim. Mənim üçün rəsim xəti rahatsızlandıydı. Amma belə oturum nəsə çəkim, hansısa peyzaj. Yəni ki, belə şeylər heç vaxt olmayıb məndə. Və bir dəfə rəssam dostum var idi və o dedi ki, özü klassikal günün sınav üzvü bir dəfə. 24 yaşım var idi özü. Mən də aldım klassika. Birinci ki, başladım çəkməyə. Və sonradan xolst aldım. Və ilk dəfə özümü yağlı boya ilə başladım sınamağa. Və çəkdiyiniz əsərlər də limitlidir, 15 şey 15, 16, bəzilərini vermişəm, paylanmışam, uca hədiyə də vermişəm. Musiqidən ilham alırsınızmı rəsim çəkərkən? Bəli, alıram. Bəs incəsənət dialoqundan da biraz danışaq. Sizin bəstəkarlıq fəaliyyətiniz və o çox maraqlı bir layihədir. Biraz ondan, haradan ərsəyə gəlmişdi ideyası və sizi təklif necə oldu orada vəziyyət və orada həmin anlardan biraz bizə bəhs edin. Keçən il, may ayında təxminə, mənim bir dostum var, Arzu Məmmədova. O mənə yaxınlaşdı və dedi ki, bir ideya var, amma bilmirəm necə önə baş verəcək o. İvə baş saldı ki, 3 dənə incəsənət birləşdirmək istəyir. Və orada necə biz işləyirik, necə yaradırıq, onları biz göstərək. Və ona görə performans biz elədik. Və o performansda rəssam Orxan Qarayev. Bəli, orada bu qonağımız idi bu yaxınlarda. Sabina Velibekova yazışı, amma o da piyanistdir özdə, amma yazışı kimi də özünə sınır. Və üçümüz bir araya gəldik. Necə hiss idi? Məsələn, Orxan belə qeyd elədi ki, orada işıqlar söndü və mən qaldım öz əsərimlə birlikdə. Və heç kimi hiss eləmirdim. Sizin üçün necə hiss idi? Bəli, düz deyir Orxan, çünki məndə də belə hisslər var idi. Demək, işıqlar söndü, mən başladım, bir notdan başladım ifa eləməyə. Əvvəl özümü sıxırdım, çünki mən heç vaxt belə bir şey eləməmişdim. Mən əgər işləyirəmsə, demək, o otaqda ümumiyyətlə heç kim olmalı deyir. Amma elə oldu ki, bu proyektdə mən gərək bu axtarışları cəmiyyət arasında eləməyəm. Və o biraz çox mənə biraz sıxırdı, çünki birinci dəfə eləyirdim belə bir şey. Müasir gəncliyin istər-istər, müasir insanın biraz musiqi anlayışı dəyişir və siz bu dəyişikliyə necə ayaq uydurursunuz bir bəstəkar kimi? Öz əsərlərinizdə bunu əks etdirə bilirsinizmi? Yoxsa klassika ilə və yaxud mövcud və qəbul olunmuşlarla davam etmək üstün tutursunuz? Müasir dövrdə yaşasam da, mənim ürəyimcə daha çox klasikadır, məktəb, klasik məktəbdir, hansı ki, Beethovenlə gəlib çıxır məktəb və o məktəbə mən tabiəm. Bəzi hallarda olub ki, mən yazmışam, rus dilində Novovenskaya klasika gedir, yəni ki, orada Schönberg, Berg, belə bəstəkarlar. Yazmışam o stilə, dedikafoniya stilində, amma yenə də yazanda o dedikafoniyada mən elə-belə səsləri yazmadım. Orada bir mövzu taparaq, mövzunun üstündə qurulmuş bir dramaturgiya olaraq yazmışam. Bir də sizin diplom işiniz var, həmçinin simfonik orkestr tərəfindən ifa olunan əsərləriniz var. Bir azca bunlar haqqında məlumat verək. 2015-ci ildə, 2014-2015-di, mən 4-cü kursda oxuyurdum. Arif Məlikov mənə dedi, diplom işinə nə götürmək istəyirsən? Və mən 2011-ci ildə, daxil olan ildə, bilirdim ki, diplom işi nə yazmaq istəyirəm. Azərbaycanda az bir bəstəkar var ki, violonçel üçün konsert yazıb. Dedim mənə,
etiraz elədi ki, yox, yazmayacaqsan. Mən dedim, yox, götürəcəm yalançı üçün. Və elə oldu ki, mən başladım. Bu daha çətindir, başlığın sözünüzü də kəsdim. Bəli, çünki orada tessitura, faktura var. Yəni, simli alətdir. Mən özüm ifa eləmirdim. Amma həmin dövrdə başladım, üçüncü kursda daha doğrusu, başladım həmin o fakultativ gedməyə yalançılar və öyrənməyə başladım. Və ondan sonra mənə biraz rahat oldu və başladım yazmağa yalançı üçün konsert. Bizdə elə bir ki, yazırıq fortepiano üzrə, iki dənə rayal üçün və sonra orkestrovka edirik. O həmin orkestrovkanı çox adam 3 ay ərzində eləyirsə, mən onu 21 gün elədim və aprel ayında uğurşu məndə diplom işə hazır idi. Aha, və müəlliminiz nə dedi, Ərik müəllim? Müəllim, nə deyə bilər? Təəccüb içində idi, yoxsa sevindi mi o? Sevinirdi çox. Nəticəsi onda öyrənci olur. Bəli. Mən uğurlar arzulayıram sizə. Çox sağ olun. Növbəti konsertlər arzulayıram. Çox sağ olun. İşinizdə, yaradıcılığınızda uğur sizi izləsin. Çox sağ olun gəldiyiniz üçün. Sağ olun, siz sağ olun, çox sağ olun. Onları unutmaq olmaz, onları daim xatırlamalıyıq deyirik. Çünki bugünkü azadlıq və rifahımızı onlara borcluyuq. Bu vətən üçün canından keçənlərə. Gəlin, milli qəhrəmanlarımızı birlikdə xatırlayaq. Vətən sevgisi əzəli əbədi qəlb odudur. O heç vaxt öz ziyasını itirmir. Dünyanın bütün gücü, qüvvəti onun istisinə qızınanların qollarında toplanır. Təbiət özü o şəxsləri himayə edir. Havası, suyu, işığı ilə onların beyinlərinə, düşüncələrinə qəhrəmanlıq aşılayır. Bu vulkan püskürəndə isə həmin beyinlərdən azadlığın özü azad olur. Hər bir xalqın xoşbəxtliyi məhz bundadır. Ona azadlıq dadını bəxş edən qəhrəman oğul və qızlar olsun. Əliyev Vasili Əhmədoğlu 15 yanvar 1959-cu ildə Qubadlı rayonunda dünyaya gəlib. Orta təhsilini də burada alıb. Hərbi xidməti başa vurduqdan sonra rayon daxili işlər şöbəsində polis nəfəri kimi işə başlayıb. O, 1988-ci ildən başlayaraq tez-tez döyüş meydanlarında olur, əhalinin təhlükəsizliyinin təmin edilməsində fədakarlıq göstərirdi. 1992-ci il oktyabrın 19-unda hərbiçilərlə birgə polis işçiləri də Qaraqaya yüksəkliyi uğrunda döyüşə başladılar. Döyüş uğurla başa çatdı. Qələbədən ruhlanan əskərlər oktyabrın 20-sində Topağac yüksəkliyini azad etmək üçün hücuma keçdilər. Vasili öz dəstəsi ilə düşməni blokadaya salmağa çalışarkən mühasirəyə düşdü. Onlar düşmənin xeyli canlı qüvvəsini məhv etdilər. Amma bu Vasili və onun dəstəsinin son döyüşü oldu. Onlar vətən uğrunda canlarından keçdilər. Azərbaycan Respublikası Prezidentinin 11 may 1993-cü il tarixli 599 saylı fərmanı ilə Vasili Əhmədoğlu Əliyevə ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Qubadlı rayon Mədəniyyət Evi, Diləli Müskanlı Kənd Orta Məktəbi şəhidin adını daşıyır. Son. Təbii ki, bu son bugünlük sondur. Siz uğur qazandıqca biz də var olmaq üçün səbəblər tapacağıq. Sonda onu qeyd eləmək istəyirəm ki, bizim əslində qocalığımız cavanlığımızın əsəridir. Ona görə istər bu cavanlığın, istər qocalığın gözəl və ideal memarı olmaqdan əlinizi üzməyin, bunun üçün çalışın. Sonda Lady Sharm mağazalar şəbəkəsinə və Emin salona təşəkkür edirəm. Hələlik!